Tanınmış prodüser Terane Səmədova Cinayet Məcəlləsinin 182-ci hədə qorxu ilə tələb etmə maddəsi ilə yenidən həbs olunub. Qafqaz İnfo xəbər saytının məlumatına görə bu barədə Daxili İşlər Nazirliyi açıqlama yayıb. Nazirliyin açıqlamasında qeyd olunur ki, Terane Səmədova barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib, istintaq davam etdirilir. Xatırladaq ki, Terane Səmədova 2017-ci ildə qadın alverində ittiham olunaraq 2 il həbsə məruz qalmışdı. Həbsdən çıxan Səmədova qanunsuz narkotik maddə gəzdirdiyi üçün yenidən saxlanılmışdı. Lakin həmin vaxt hamilə olduğuna görə həbs yox, 400 manat cərimə ilə sərbəst buraxılmışdı. Onu da qeyd edək ki, Terane Səmədovanın həbsi ilə bağlı ilk məlumatı Show News saytı yayıb.